İki maşın toqquşdu, iki can aldı. Ölümlə nəticələnən hadisə Siyəzən rayonunda baş verib. Bakı-Quba Rusiya sərhədi yolunda qeydə alınan qəza zamanı yük avtomobili və Mercedes markalı minik avtomobili toqquşub. Qəza nəticəsində Mercedes markalı avtomobilin sürücüsü 33 yaşlı Ələkbərov Şamil Əkbəroğlu və sərnişini Leyla Məmmədova dünyasını dəyişib. Onların cəsədləri Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən avtomobildən çıxarılıb. İlkin versiya olaraq qəzaya səbəb kimi ehtiyatsızlıq göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Emin Vaqifoğlu, Space CS.